İctimai fəal Rüstəm İsmail bəyli artıq ikinci dəfədir ki, inzibati həbs edilib. Onun ilk həbsinə səbəb təhsildə olan problemlərə görə Təhsil Nazirliyi önündə aksiya təşkil etməsi idi. Dekabr ayının birində isə o, Gədəbəyin keçmiş icra başçısı Salih Rüstəmliyə azadlıq tələbi ilə keçirilən aksiyadan sonra saxlanılıb və karantin qaydalarını pozma maddəsi ilə 30 sutka inzibati həbs edilib. Rüstəm aksiya iştirakçısı olmadığı halda saxlanılıb. Atası Hüseyin İsmail bəyli bu həbs nəticəsində oğlunun universiteti bitirə bilməyəcəyindən narahatdır. İndiki məqamda onun 30 sutkalı həbsi o deməkdir ki, bu adam bütün dekabr ayı ərzində, dekabrın biri istisna olmalı, çünki adam dərsdə olub, dekabr ayında ki, bütün dərslərə bu adamı qayıb yazılacaq və avtomatik olaraq bu adam imtahanlara buraxılmayacaq. Yəni, əvvəlki kəsirlərin üstünə daha bir neçə kəsir gələcək və bu o deməkdir ki, fiziki olaraq adamın 4-cü kursu bitirmək imkanından məhrum edirlər. Azərbaycan Respublikasının Konstitusiyasının 42-ci maddəsinə görə hər bir vətəndaşın təhsil hüququ var. İctimai və siyasi fəal gənclər siyasi baxışlarına görə hökumətin onları təhsildən məhrum etməsindən narahatdır. NİDA Vətəndaş Hərəkatı və D18 təşkilatı bu səbəbdən Rüstəmi azadlıq tələbi ilə imza toplamağa başlayıb. Əgər bu adam aksiyada iştirak etmədiyi halda saxlanılırsa, deməli bir məqsəd var. Digər müxalif şəxslər kimi hərbi xidmət vasitəsilə onu cəzalandırmaq. İmza kampaniyasının əsas məqsəd Rüstəm İsmail bəylinin həbsi ilə bağlı sosial media kampaniyasını genişləndirmək və hazırlanan imzaları həm Bakı Dövlət Universitetinin rəhbərliyinə, həm ictimaiyyətə, həm də ki təhsil nazirinə təqdim etməkdir. Azərbaycanda həbs olunan gənclərin dərsdə iştirak etməməsi üzrlü hesab edilmir. Nəticədə onlar ya imtahana buraxılmır, ya da imtahandan kəsilmiş hesab edilir. Buna görə də həbsdən geri qayıdan oğlan tələbələr uzun müddətli hərbi xidmətə yollanır. Bu məcburi dayanmadır. Bu ondan asılı olan səbəbdən deyil. Bu qayda pozub, inzibati qaydada cəzalanıb, amma o eyni zamanda tədris üçün yerinə yetirməyib. Ali təhsil müəssisəsinin daxili nizam-intizam qaydalarına görə məcburi dayanmaya görə həmin şəxslərin akademik imtahanlarda iştirakı məhdudlaşdırıla bilməz. Bir halda ki, həmin tələbə həmin fənn üzrə mövcud kredit balını toplaya biləcək. Əgər mövcud kredit balını toplaya biləcəksə, həmin şəxs qış imtahan sessiyasında iştirak edə bilər. Çünki bu məcburi dayanmadır və bununla bağlı müvafiq məhkəmə qərarını təqdim etdikdən sonra həmin şəxsin dərslərdə iştirak etmədiyi müddət üzürlü hesab edilə bilər. Vəkil Aqil Layıc təhsilin islah edici tərəfi olduğu üçün xüsusilə həbs olunan gənclərə həbs müddəti bitdikdən sonra təhsilə davam etmə şansının verilməli olduğunu düşünür. Vəkil daha əvvəl ağır ittihamlarla həbs olunan tələbə gəncin daha sonra universitetə davam etməsinə nail ola bilib. Mənim icraatımda olan bir işlə bağlı şəxs barəsində həbs qəti imkan tədbiri seçilmişdi. Birinci instansiya apellyasiya məhkəməsi, yəni təhsilin önəmini, şəxsin gənc olmasını və təhsilin cəmiyyətə şəxsin qazandırılmasının əhəmiyyətli rolunu, harmoniyasını nəzərə alaraq onu həbsdən azad etdi və məhkəmə heyəti də birbaşa qeyd etdi ki, təhsilini davam et. Və bu da birbaşa sübutdur ki, bu tip məsələlərdə yəni apellyasiya məhkəməsinin həmin mövqeyi kimi yanaşmaq lazım idi. Amma çox təəssüflər olsun ki, birinci instansiya məhkəməsi buna təhsilə qiymət verməmişdi. Bilirsiniz, hakim də insandır. O birinci növbədə qərar verməmişdən öncə özünü həmin şəxsin yerinə qoymalı olmalıdır. Təsəvvür edin ki, həmin hakim dərsləri davam edə bilmir və üzrlü səbəb var və onun barəsində də məhkəmə hər hansı bir həbs qərarı seçir. Əlbəttə ki, o bugün hakim ola bilməzdi. Rüstəmin vəkili Zibeydə Zəkəriyeyeva, vəkil Aqil Layıc və onun ailəsi həbs müddətində Rüstəmin dərsdə iştirak etməməsini üzrlü saymaq üçün Bakı Dövlət Universitetinin rəhbərliyinə müraciət ünvanlayıb. Müraciətə hələlik cavab gəlməyib.